Hörmətli izləyicilər, buyurun baxın. 350 baş bax belə. Birinci, ikinci qarına şişəklər satılır. Duruna deyə duruna, maşallah olsun, maşallah olsun. Hamısı da bir qapının heyvanı. Heyvanı hamısı keçir bir-bir görürsünüz. Çoxsu xam şişəkdir, baxa da bilərsiniz. Deyə gedənlərə baxın. Maşallah olsun. Buyurun baxın, kim almazsa əlaqə saxlasın. Əziz izləyicilər, bu gün avqust ayının 3-ü. Bu video çəkilir sizlər üçün. Baxın. ...190 heyvan. Buyurun, baxın. Hamısı birinci, ikinci qarına şişəklər. Hamısı bax belə duruna boğaz şişəklər qardaş. Hamısı. Buyurub baxa bilərsiniz. Və gəlib alıb apara bilərsiniz. Öz qapımızın, öz firmamızın, təsərrüfatımızın məhsullarıdır. Bilərsiniz. Birinci, ikinci, üçüncü qarın hamısı da qızıl yerin heyvanlardır. Bir qapının heyvanıdır. Yəni sortundan bəllidir ki, bir qapının heyvanı. Özü də baxa bilərsiniz. Yəni bunun içində başqa qoyun yoxdur. Bu şişəkləri görürsünüz. Deyə-deyə qaçanlar görürsünüz. ...150 dənə içində şişək var. 150 dənə təmiz şişək. Artıq. Artıqdır qardaş deyir. Gedənlərə baxa bilərsiniz. Hamısı yerində. Baxın, bozlara baxın. Dedi baba. Hələ birinci qarına da olacaq boz şişək. Boz qoyuna bax. Maşallah, qoşlar da süper. Bırak da boz qoyun baba getirir elə büyünə səhərə. Büyünə səhərə qardaş deyir. Qoşlar da baba elədir. 12 dənə də içində boz qoç var. Bax, gedənlərə baxın. Sizlər üçün çəkib paylaşıram. Kim real almaq istəsə, əlaqə saxlayar. Bax, hamısı demək olar ki, quzudur. Doğmuş və doğmamış. Nə qədər istəsəz, gəlib seçib götürə bilərsiniz.
Durna de durna. Evet. Durna vardı bakın. Hamısı boz koyundu bak. Bir bir kesir silahını seçip göstereyim. Kim real almak istese eləyiqe saxlasın. Güzelli baş heyvandı. Koça bak hala kuzu dışı aldığında. Oğludur. Bəh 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 yaraşığına bakın. Yani örmətli izleyicilər, mən elə belə heyvan çəkmirəm. Bir qapın heyvanını deyin, gəlib seçirəm sizlər için, göstərirəm. Kim almaq istəyirsə, ələyəqə saxlasın, gəlsin, alsın. Bunun içində yaşlı heyvan yoxdur yani. Yox, kardeş, yox. Bunun içində o zəif heyvanlar, kələmiyə doğanlardır. Yanımızda yaşlı heyvan yoxdur. Özünüz de gəlində görəsiniz. Bu videoda nə qədər ki, mənim kanalımda YouTube'dadır. Demək olar ki, o heyvanlar satılmayıb. Ha bak satılsa çıxardacağım videodan, yani nömrəni çıxardacağım ki, yalnız satılıb bu heyvanlar. Buyurun bak. Gedənlər hamısı durmadı. Eha. Bir çək göstərirəm sizlər üçün. Yəni heyvanların hamısı kameranın qabağından keçir. Buyurun bax. Baba, baba hamısı quzudur demək olar. Doğmuş və doğmamış. Boz qoyun ikizə qarında, baba yekə boz qoyun. Onlar ikizə qarında olur. Heyvanlar göz qabağında da yani. Heyvan tanıyan, heyvandan başı çıxan bilir ki nə heyvandır onlar. Hamısı da qarnı boğaz heyvandır. Real almak isteyenler buyursun zengiresin. Komro şeye bak. Bakın aziz kardeşler. 360 baş heyvandı. Əksəriyyəti birinci, ikinci qarına şişəydi. Baş heyvandı. Əksəriyyəti bax belə birinci, ikinci qarına şişəydi. Buyurun, baxın. Bax, bax, hamısı da belə yerini yetişdi. Kim real almaq istəsə, inşallah əlaqə saxlaya bilər. Salam hörmətli izləyicilər. Hər vaxtınız xeyir olsun. Bugün həftənin 4-cü günü. İyulun 7-ci, 7-ci ay 2022-ci. Buyurun baxın, 250 baş. Boğaz qoyunlar satılır. Çoxsu qızıl yerindir. 150-160 dənəsinin ağzında quzu dişi var. Çoxsu da doğmayıb. Buyurun baxın.
Kim almaq istəyirsə əlaqə saxlasın. Buyurun baxın hörmətli izləyicilər. 250 baş boğaz qoyun satılır. Bəh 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 bəh. Gözəllik də gözəllik. Baxa bilərsiniz. Çoxusu da şişəkdir. Real alanlar buyursun zəng eləsin. 150 dənəsinin ağzında quzu dişi var. Yəni heyvan göz qabağındadır. Bugün də iyulun 7-ci, 7-ci ay 2022-ci. Bax, təzə videodur. Sizlər üçün çəkib paylaşıram. Kim almaq istəyirsə əlaqə saxlasın. Bir-bir sizin üçün yaxından çəkib göstərirəm. Yəni, reallıq budur. Baxın, bəyənin, kanala abunə olun. Kim almaq istəyirsə əlaqə saxlasın. Bir qapının heyvanıdır yani. Sağ olun, var olun. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm.